Azərbaycanda toylara futbol üzrə Argentina milli yığmasının və Barcelona'nın kapitanı ulduz futbolçu Lionel Messi'nin də adından nəmər salınır. Bu ənənəni Barcelona futbol klubunun azarkeşi Messi'nin fanatı jurnalist Ramin Deco yaradıb. Jurnalist fanatı azı açıqlamasında bildirib ki, artıq bir neçə ildir getdiyi bütün toylara Messi'nin adından nəmər salır. Onun sözlərinə görə ulduz futbolçunun adından salınan nəmərin məbləği simbolik olaraq bir mabat təşkil edir. Onlarla toya Messi'nin adından bir manat yazdırmışam. Adətən nəməri Messi qoyub və gəlin şuarı ilə yazdırıram. Messi qoyub klub Barcelona futbol klubunun devizidir. Mənası bir klubdan daha artıq deməkdir. Mən klub sözünü bəy və gəlin sözləri ilə əvəzləmişəm. Bütün bunlar Barcelona'ya və Messi aşırı rəğbətimdən irəli gəlir, həm də bir növ mənim üçün əyləncədir, deyə o bildirib.